Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz şagirdlər. Video dərslərimiz davam edir. Bu videomda 5-ci sinif ingilis dili din vəsaiti, 2-ci hissə qapalı suallardan, 6-cı bölmənin, yəni healthy food bölməsinin C və D variantlarını işləməyə çalışacağım. Gəlin vaxt itirmədən keçək suallarımıza. Choose the antonym of the underlined word. Altından xətt çəkilmiş sözün antonimini seçin. Diqqətli olun, antonim seçirik, yəni əks mənasını. There is a food shop behind our house. Behind arxasında deməkdir. Onun əksi qarşısında olur, in front of. Choose the sentence with the noun in the possessive case. Yəlik halda olan isimli cümləni seçin. Positive case, yerlik halda olan isim. There is a supermarket in my street. Burada izin qısaldılmışıdır, təbii ki. Bilirik ki, deyə özü isim deyil. Apostrofes verilibsə, demək ki, ismin yerlik halı ola bilməz. Yəni, izin qısaldılmışıdır. It is a small house with three rooms. Yenə də, it isim deyil. Təbii ki, onun yerlik halı apostrofeslə düzəlməz. Bu izin qısalmışıdır. We are celebrating my sister's birthday. Mənim bacımın doğum günü. Apostrofesdən sonra isim gəlib, demək ki, yəlik halda. Biz bacımın doğum gününü qeyd edirik. Düzgün cavab C variantıdır. Azərbaycanı food is delicious. Burada da izin qısaldılmışıdır. Choose the correct articles. I like to put tomatoes and eggs in salad. Tomatoes, eggs. Hər ikisi cəmdədir. Qarşılarında qeyri-müəyyən iki artikl işlədilə bilməz. D variantı düzgün cavabdır. Mrs. Smith cooks dinner for family. Mrs. verdiyi üçün qadın olduğunu artıq müəyyənləşdiririk. Və öz ailəsi olduğu üçün də biz burada yəlik hal seçməliyik. B variantı. I don't eating chicken. I eating fish. Don't verdiyi üçün, I verdiyi üçün. Burada, üzr istəyirəm. Biz burada likes-ları atırıq. Qalır, A variantında da likes var. Hər ikisində like olacaq. I don't like eating chicken. I like eating fish. D variantı düzgün variantdır. Növbəti sualımız. How often do you eat meat? Choose the correct question. Düzgün sual seçirik. How often do you eat meat? Sən nə qədər, yəni aralıqla, fasilələrlə ət yeyirsən? Bu cümlə düzgündür, qrammatik cəhətdən. B variantına baxaq. How often? Burada nə yoxdur? Köməkçi feil yoxdur, yanlışdır. How often does you? You ilə does işlənməz. How often do you eat? Olmaz, yanlışdır. Düzgün variant, A variantı. Choose the correct variant. Much food in the supermarket. Sual formasıdır. Much food sayıla bilməyən isimdir. Are olmayacaq, D-A olmayacaq. Sual forması olduğu üçün E variantı da olmur. Çünki is deyədən qabaqda olmalıydı. Düzgün cavab C variantı. Which numbers are correct? Hansı rəqəmlər doğrudur? Nömrələr doğrudur. Your uncle 3-cü şəxsin təki olduğu üçün dazlan işlənər. When does your uncle buy food? Düzdür. When does your uncle buys food? Olmaz. When your mother cooks meal? Olmaz. Çünki sual formasında köməkçi feil olmalıydı. When does your mother cook meals? Düzgündür. 1 və 4. Choose the correct variants. Two chairs in the doctor's room. Sual formasıdır. Two chairs cəmdədir. Və sual forması olduğu üçün ar qabaqda olmalıdır. Tübini formalar təbii ki, qabaqda olmalıdır. Dördüncünü ona görə sildim ki, two chairs cəmdədir, izlə olmaz. Are there, were there? Biri indiki zamanda, biri isə keçmiş zamanda. 2 və 3 düzgün cavabdır.
Which numbers are correct? Hansı nömrələr doğrudur? When do you have supper? Ardıcıllıq doğrudur. When you have supper burada köməkçi fiil olmalıydı. Yanlışdır. When does you? You ilə does işlənməz. Yanlışdır. When does your father? Sənin atan üçüncü şəxsin təkidi və does-dan işlənir. Doğrudur. When does your father have supper? 1 və 4. A variantını bitirdik. Keçdik D variantına. Choose the antonym of the underlined word. Altından xətt çəkilmiş sözün antonimini seçirik. Do you like plov? Antonim. Aha, bunları inşallah ki. Like antonim olur. Dislike. Choose the correct variant. Big food shops in your city. Sual olduğuna görə, sual formasında olduğuna görə tübinin forması qabaqda olmalıdır. Ona görə bunları indi də silirik. Food shops. Burada isim, əsas isimlərdir. Shops, mağazalar. Food onun təyinidir. Yəni, ərzaq mağazaları. Cəm olduğu üçün vozu da silirik, ar olur. Are there big food shops in your city? Choose the correct articles. I like vegetables for supper. Vegetables yine cəmdə olduğu üçün qarşısında artikllar gəlməyə, yəni ki, artikl işlənməz. Yemək vaxtlarının qarşısında artikl işlənməz. Düzgün cavab C variantı. What is father eating? What is father eating? Is eating favorite dish. Father hansı şəxsdir? Üçüncü şəxsin təki, kişi cinsi, ayı silirik, şi də qadına aiddir, silirik. O, öz sevimli yeməyini yeyir. Öz mənasında bilirik ki, yəri yəvəzliyi iştirak edir. Him isə obyekt aldı. C variantı. He is eating his favorite dish. Choose an alternative question. Alternativ sualı seçirik, yəni or ilə düzələn cümlə. Do you like English breakfast? Burada alternativ seçim yoxdur. What do they have for lunch? Bu nədir? Xüsusi sual cümləsidir. Do you have eggs for breakfast? Bu da ümumi sual cümləsidir. Do you like coffee or tea? Sən kofeni yoxsa çayı xoş deyirsən? D variantı bizə seçim verdi burada. Növbəti sualımız. Ted is my brother's son. He is... Ted mənim qardaşımın oğludur. Qardaşımın oğlu olanda nə olur? Nephew. D variantı. My uncle mənim dayım olmaz. Qardaşımın oğlu mənim dayım ola bilməz. Niece bacı qızı, qardaş qızı. Qıza aiddir, yəni qadına aiddir. Cousin, kuzen, yəni bu xala oğlu, dayı oğlu, əmi oğlu, bibi oğlu, hətta qızı. Yəni, qıza da aiddir, oğlana da aiddir. Yəni, burada cins kateqoriyası yoxdur. Amma qardaşın oğlu olur my nephew. D variantı. Choose the correct question. How does people? People cəm isim olduğu üçün does-dan işlənməz. How do people celebrate their birthdays? Aha. Bəli, bu variant düzdür. People cəmdə olduğu üçün sual cümləsi, ümumi sual cümləsində do-dan istifadə olunub. There, people cəmdə olduğu üçün yəliyi there verilib. Birthdays, düzdür. How people celebrate, burada köməkçi fiil yoxdur. How do people celebrate is, burada da is şəkilçisi var, yanlışdır. Düzgün cavab B variantı. Choose the plural nouns, cəm isimləri seçin. Bread sayıla bilməyən isimdir. People, mice. Chicken da ət mənasında, cücə əti mənasında sayılmır. Cücə mənasında isə sayıla bilir, amma təkdə də yenə də burada. Və bizdən plural cəm isimləri istəyir. Which numbers are correct? Hansı rəqəmlər doğrudur? Who veribsə, demək biz burada mübtədaya sual veririk. Mübtədaya sual verərkən köməkçi fiillərdən istifadə eləmirik. Who you have lunch with who you have lunch with sən kiminlə gəlyən alt edirsən who və with birləşməsi
aralığında arasında sözlər. Who likes tea with lemon? Burada da mübtədaya sual verib. Limonu, çayla limonu kim xoşlayır? 4-cü 2 və 4. Match the parts of the sentences. Baxaq. Who cooks dinner in your family? A variantı elə birinciyə düz gəldi. Who cooks dinner in your family? Ailəndə yeməyi kim bişirir? Yəni who olanda does, does, be və C variantlarını atırıq. Digərləri də uyğun gəlmir. Baxaq. When does your mother cook dinner? Burada da B variantı olacaq. When cooks olmaz. When varsa artıq köməkçi feillərə ehtiyacımız var. When does your mother cook dinner? Bir variantı. Üçdə isə what does your mother cook for dinner olacaq. Yəni nahara, nahar üçün nə hazırlayır? Bir var naharı nə vaxt hazırlayır? Bir də var nahar üçün nə hazırlayır? Burada da C variantı. What your mother, burada da köməkçi feillər yoxdur. D-də və I-də. ABC ardıcıl şəkildə getdi. Keçək növbəti səhifiyə D variantının mətin hissəsinə, yəni oxuyub anlama hissəsinə. Read the passage and answer the questions. Before having a meal, we usually put plates on the table. Yeməkdən əvvəl biz boşqabları stolun üstünə qoyuruq. We put the knife and the spoon on the right and the fork on the left. Biz bıçağı və qaşığı sağa, çəngəli isə sola qoyuruq. When we put salt, then we put salt, pepper and glasses for juice or mineral water. Sonra biz duzu, istiotu və stəkanları, yəni şirə stəkanlarını və yaxud da mineral su stəkanlarını qoyuruq. When eating is on the table and all the dishes are ready, we say, when everything is on the table and all the dishes are ready, we say, dinner is ready and bring the meal from the kitchen. Hər şey stolun üstündə hazır olanda, yemək hazır olanda biz deyirik. Nahar hazırdır və mətbəxtdən yeməyi gətiririk. Then our family and the guests sit down at the table. Sonra ailəmiz və qonaqlarımız masa ətrafında əyləşir. When the meal is over, we clear plates away and wash them up. Yemək bitəndə biz boş qabları yığışdırırıq və onları yuyuruq. Baxın, zəm sözünün burada altından xətt çəkilib. Bu çox güman ki, düşəcək testdə. Və nəyə aiddir zəm burada? Plates, boş qablara. Biz boş qabları yığışdırır və onları yuyuruq. Zəm burada boş qablara aiddir, yadımızda saxlayıq. İndi keçək onun suallarına. Choose the correct sentence. We put the knife on the left and the fork on the right. Mətnimizdə nə verilmişdi? Burada yazılıb ki, biz bıçağı sola, çəngəli sağa qoyuruq. Mətnimizdə nə yazıb? We put knife on the right. Demək ki, bu variant səhvdir. İkinci, when the dinner is ready, we take the meal to the kitchen. Nahar hazır olanda biz yeməyi mətbəxə aparırıq. Düzdürmü bu? Təbii ki, xeyr. We usually don't put salt on the table. Biz adətən duzu masaya qoymuruq. Doğru mu bu? Təbii ki, xeyr. Bir dəqiqə. Before having a meal, we put glasses for juice on the table. Yeməkdən qabaq biz su stəkanlarını masaya qoyuruq. Təbii ki, bu düzgündür. Növbəti sualımız, which question has no answer? In the passage, hansı sualın mətində cavabı yoxdur? What do we do after the meal? Biz yeməkdən sonra nə edirik? Yeməkdən sonra verilib. Nə edirdik? Boşqabları yığışdırıb, yuyuruq.
Bunun cavabı var. What do we put on the right of the plate? Boşqabın sağ tərəfinə nə qoyuruq? Bunun da cavabı var. Bıçağı və çəngəli. How many guests do we invite to dinner? Biz nahara nə qədər qonaq qəbul dəvət edirik? Bu haqda məlumat yoxdur təbii ki. What do we wash up after the meal? Biz yeməkdən sonra nəyi yuyuruq? Bunda cavabı var idi təbii ki. Boşqabları. Which word in the passage means to make something clean using water? Mətində hansı söz nəyisə sudan istifadə etməklə təmizləmək mənası verir? Təbii ki, to wash, yumaq. Digərlərinə baxaq, to put, qoymaq, to bring, gətirmək, to sit down, oturmaq. The underlined word them refers to... Bayaq sizə bunu dedim. Them nəyə aid idi? Plates, boşqablar sözünə aid idi. C variantı. Aha, bitdi. Bu da bizim 5-ci sinif ingilis dili din vəsaiti 6-cı bölmənin C və D variantları idi. Yəni sonuncu variantlar, növbəti variantımız, videomuz 7-ci bölmədən around town bölməsindən olacaq. Növbəti videomuzda görüşənədək. Özünüzə yaxşı baxın. Hələlik.